Həqiqət hadisələrin arxasında gizlənir. Sədilikdən dərinliyə. Xəbərdən təhlilə. İnsandan cəmiyyətə. Vaxtdan tarixə. Ayrılan baxış bucaqları burada birləşəcək. Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Hər həftə yenidən ölkə gündəminin ən yadda qalan hadisələrlə sizin qarşınızdadır. Beləliklə, bu həftə bizim baxış bucağımıza düşən mövzular bunlardır. Güz birlikdədir deyən dostlar, yeni ilin ilk və yadda qalan səfəri, Azərbaycan və Türkiyə prezidentlərinin görüşü kimi və necə qorxuya saldı? Gümrüdə qeydə alınan göy gürültüsü, 6 nəfərli erməni ailəsinin faciəvi sonu, kriminal hadisədən doğan siyasi zəlzələ, Moskva-İravan münasibətlərinin aqibəti necə olacaq? Paris küçələrindən bütün Avropaya yoluxucu xəstəlik kimi yayılan anti-İslam əhval-ruhiyyəsi, qoca qitədə müsəlmanlara qarşı başlanılan əcinnə ovunun arxasında kim dayanır? Şərqlə qərbi birləşdirən yeni möcüzə reallaşır. Dəmir İpək yolu regionda hansı sıçrayışa səbəb olacaq? Ev bazarında dönüş yaradacaq qərarlar. Ev tikintisindəki yeni qaydalar şəxsi mənzil arzusu ilə yaşayanlara nə vəd edir? Və sənədsiz evlərin aqibəti necə olacaq? Ceyran belinə qalxan qızıl qiymətləri. Bu əlvan metal birdən-birə niyə bahalaşdı? Sadə vətəndaş ay-bayı rekord vuran qızılla necə davransın? Və milli ətir, milli brend. Gözəllik dünyanı necə xilas edəcək? Dünyada az sayda xalq, millət və ya dövlət tapmaq olar ki, onlar davamlı olaraq dost olsunlar. Sözləri bir, əməlləri bir olsun. Dostluqları dünyanın siyasi hava proqnozundan asılı olmasın. Hətta vaxtaşırı üzləşdikləri çətin sınaqlar belə dostluqlarının daha da bərkiməsi ilə nəticələnsin. Azərbaycanla Türkiyənin münasibətlərinin əlahiddə statusu var. Güc birlikdədir deyən bu dostlar bütün təhlükələrə qarşı meydanda çiyin-çiyinə vuruşurlar. Azərbaycan prezidentinin yeni ildə ilk səfəri də elə bu sözlərin bariz nümunəsi oldu. Bu səfər bir çox əlamətlər hadisələrlə və bəyanatlarla yadda qaldı. Hətta Ankaradakı görüşlərə yerində şahidlik edən Space TV-nin Türkiyəyə ezam olmuş xüsusi müxbiri Bətura Nəbiyeva ilə ilk ünsiyyətimdə də onun bu səfərdən çox ciddi təəssüratlarla geri qayıtdığını müşahidə elədim. Qərara gəldik ki, Bətura xanım təəssüratlar əziz tamaşaçılar, elə sizinlə də bölüşsün. Bu həftə dünyanın nəzəri Türkiyəyə dikildi. İki türk dövlətinin liderinin bir araya gəlməsini kimi heyrətlə, kimi təəccüblə, kimi də narahatlıqla izlədi. Hər biri özlüyündə maraq doğuran bu məqamlara ayrı-ayrılıqda diqqət yetirək. Əvvəlcə heyrətdən başlayaq. Əslində bu məqamla bağlı çox da düşünməyə ehtiyac yoxdur. Təkcə regionda deyil, dünya siyasətində də söz və nüfuz sahibi olan iki güclü dövlətin liderinin bir araya gəlməsi və əhəmiyyətli məsələlərdə birgəlik nümayiş etdirməsi əslində dərin və məkirli plan quranları elə heyrətləndirməli idi və bu təbii qəbul olunmalıdır. Keçək məsələnin digər məqamına. Bu səfəri kimlər niyə narahatlıqla izlədi sualının cavabına. Şahidi olduğumuz amillərə diqqət yetirək. Bildiyimiz kimi keçmiş MDB məkanında türk dilli dövlətlər kifayət qədərdir və bu dövlətin liderləri də Türkiyə Cumhuriyyətinə dəfələrlə səfər ediblər və rəsmi qonaq kimi də elə rəsmi qaydada da qarşılanıblar. Amma o da şahidi olduğumuz faktdır ki, Azərbaycana olan sayğı və diqqət, istilik qardaş ölkə tərəfindən həmişə daha artıq olub və bu da əsassız deyil. Bu, Azərbaycan dövlət başçısının həm də şəxsinə olan hörmətdir ki, bunu da hər zaman Türkiyə Cumhuriyyəti rəsmiləri dəfələrlə söz və münasibətlərində bildiriblər. Bu sayğı və dəyərin daha bir nümunəsinə Azərbaycan liderinin Ankaraya son səfəri zamanı bütün dünya şahidliyi etdi və təbii ki, narahatlıqla izlədi həm də. Ölkə başçısı rəsmi Ankarada möhtəşəm bir mərasimlə qarşılandı. Mərhaba əskər! Bu
qarşılanma mərasimi əvvəlkilərdən çox fərqli idi. Demək olar ki, ilk dəfə olaraq yeni iqamətgahda Prezident İlham Əliyev qarşılandı və əskərlər də xüsusi qədim türk geyimlərində idilər və burada demək olar ki, xalılar da fərqli idi. Əvvəl əgər prezidentlər qırmızı xalının üzərindən keçirdilərsə, bu dəfə başqa rəng, yəni mavi rəngli xalının üzərindən keçdilər. Azərbaycan liderinin Ankara'ya səfəri ənənə daşımaqla yanaşı, son geosiyasi proseslər fonunda da bir sıra amillərə bağlı olması faktı da ortadadır. Səfər çərçivəsində Türkiyə ilə Azərbaycan arasında bir sıra iki tərəfli sənədlər imzalandı. Qarşıdakı dönəmdə müəyyən addımların birgə atılmasına qərar verildi. Türkiyə-Azərbaycan Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 4-cü iclası baş tutdu. Ən əsası odur ki, iki lider dünyada və regionda gedən prosesləri təkbətək müzakirə edərək önəmli anlaşmalar əldə etdilər. Siyasi, iqtisadi, əskəri, ticari əlaqələrdən tutmuş birgə hərbi sənaye müəssisələrinin yaradılmasına qədər. Müdafiə sahəsində əməkdaşlıq artır. Biz Türkiyədən çoxlu silah sursat alırıq. Eyni zamanda artıq Azərbaycanda birgə müdafiə sənayesi məhsullarının istehsalı haqqında da bugün fikir mübadiləsi aparılmışdır. Türkiyənin böyük uğurlarına biz sevinirik. Türkiyə bugün dünya miqyasında bir güc mərkəzidir və Türkiyə nə qədər güclü olarsa, Azərbaycan bir o qədər güclü olacaq. Dünyada elə bir ölkə yoxdur ki, Türkiyə və Azərbaycan qədər bir-birinə yaxın və doğma olsun. Biz hər məsələdə eyni cür düşünür və fəaliyyətimizi uzlaşdırırıq. Stat Azərbaycan prezidentindəndir. Ölkə başçısı Dağlıq Qarabağ probleminin həllini öz üzərinə götürmüş ATƏT Minsk qrupunun fəaliyyətini, daha doğrusu fəaliyyətsizliyini kəskin tənqid edərək qardaş ölkənin hər zaman Azərbaycanın ədalətli mövqeyini dəstəkləməsindən məmnunluğunu dilə gətirdi. Türkiyə bu məsələdə ədaləti, haqqı, beynəlxalq hüququ dəstəkləyir, öz qardaşlarını dəstəkləyir. Bildiyiniz kimi uzun illər Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan torpaqlar işğal altındadır. Baxmayaraq ki, BMT Təhlükəsizlik Şurası dünyanın ən üst qurumu 4 qətnamə qəbul etmişdir ki, Ermənistan işğalçı qüvvələri bu torpaqlardan çıxsın. Bu qətnamələr icra edilmir. Bunu göstərir ki, Ermənistan sülh istəmir və əfsuslar olsun ki, Minsk qrupu da bu işlərdə heç bir nəticə hasil edə bilmir. Görüşün digər maraqlı məqamı isə Türkiyə Cumhuriyyətinin başçısının Azərbaycan prezidentini bu il aprelin 24-də Çanaqqala zəfərinin 100 illiyinə həsr olunan qələbə toplantısına dəvət etməsi oldu. 100% reallaşacaq bu görüşdə Türkiyənin Cumhuriyyət tarixində önəmli yeri tutan Çanaqqalada İlham Əliyevlə Ərdoğanın bir araya gəlməsi Ermənistana və dünyada erməni lobbisinə də bir mesaj olacaq. Bu mesajın ilkin elementləri səfər zamanı verildi. Bütün iddialara qarşı iki qardaş birlikdə mübarizə aparacaq. 24 Nisan biliyorsunuz Çanakkale savaşlarının 100. yıl dönümü. 24 Nisan'da da dünyada birçok devlet başkanlarına, hükümet başkanlarına davet çıkardık. Ama tabii hassasiyetimiz özellikle İlham Aliyev kardeşimle beraber inşallah 24 Nisan'da Çanakkale'de beraber olacağız. Rəcəb Tayyib Ərdoğan da Minsk qrupunu sərt tənqid etdi. Dağlıq Qarabağ münaqişəsinin həll edilməsində ATƏT-in Minsk qrupunun fəaliyyətsizliyi bizi üzməkdədir dedi və söz verdi. Yuxarı Qarabağ sorununun Azərbaycanın torpaq bütünlüyü içində barışçıl yollardan çözülməsi konusunda Azərbaycana desteğimiz bundan sonra da aynı kararlılıkta devam edecektir. Son derece hassas olduğumuz, her fırsatta da dile getirdiğimiz bu konuda Türkiye olarak bizim tavrımız nettir. Prezidentlərin bu görüşü yenə də səmərəli ilə yadda qaldı. Belə ki, dövlət başçıları birgə fəaliyyətin istiqamətlərini müəyyənləşdirdilər. İqtisadi-siyasi əməkdaşlığın inkişafından danışdılar və hədəfləri dəqiqləşdirdilər. Dünya dəyişir, ölkələr qana çalxalanır və bu qanın fonunda yeni coğrafiyalar salınır, yeni xəritələr tərtib olunur. Dəyişmələrin daha çox İslam coğrafiyasına əhatə etməsi isə liderləri daha ayıq və çevik olmağa vadar edir. Bu baxımdan belə bir çətin geosiyasi vəziyyətdə bu səfərin sabit və uğurlu gələcəyə hesablanmış strategiya ilə gerçəkləşməsi dünyanın ehtiyac duyduğu sülh qədər vacib və zəruri idi. Bətürə Nəbiyeva, Vüqar Məmmədov, Space Ankara.
Gümrüdə qeydə alınan göy gürültüsü, 6 nəfərli erməni ailəsinin faciəvi sonu, kriminal hadisədən doğan siyasi zəlzələ, Moskva-İrəvan münasibətlərinin aqibəti necə olacaq? Paris küçələrindən bütün Avropaya yoluxucu xəstəlik kimi yayılan anti-İslam əhval-ruhiyyəsi. Qoca qitədə müsəlmanlara qarşı başlanılan əcinnə ovunun arxasında kim dayanır? Şərqlə qərbi birləşdirən yeni möcüzə reallaşır. Dəmir İpək yolu regionda hansı sıçrayışa səbəb olacaq? Ev bazarında dönüş yaradacaq qərarlar. Ev tikintisindəki yeni qaydalar şəxsi mənzil arzusu ilə yaşayanlara nə vəd edir? Bəs sənədsiz evlərin aqibəti necə olacaq? Ceyran belinə qalxan qızıl qiymətləri. Bu əlvan metal birdən-birə niyə bahalaşdı? Sadə vətəndaş ay-bayı rekord vuran qızılla necə davransın? Və milli ətir, milli brend. Gözəllik dünyanı necə xilas edəcək? Diqqət çəkən məqam qonşu Rusiyanın mətbuatında da Azərbaycan dövlət başçısının Türkiyəyə səfərinə xüsusi önəm verməsi idi. Onlar ehtimal edirdilər ki, Türkiyə prezidenti bir müddət əvvəl qonaq etdiyi Rusiya prezidenti Vladimir Putinlə görüşü barədə məhz Azərbaycan prezidentinə də geniş məlumat verəcək. Nə qədər qəribə səslənsə də məhz Putinin Türkiyə səfərindən sonra Ermənistanda Rusiyanın əleyhinə əhval-ruhiyyə bir qədər dəyişməyə başladı və bu dəyişmə ən pik nöqtəyə qalxmasına heç kəsin ağlına belə gətirmədi. Bir şəxs Valeri Permyakov adında bir rus əskəri imza atdı. Gümrüdəki 102 saylı hərbi bazanın əskərinin aralarında 6 aylıq uşağın da olduğu 6 nəfərli erməni ailəsini qətlə yetirdikdən sonra yaranan gərginlik əməlli başlı siyasi diplomatik müstəviyə adlayıb. Artıq Rusiya bazasının ölkədən çıxarılması tələbləri gündəmə gəlir. İrəvanda, gümrüdə Rusiya bayraqları tapdalanır, rus əskərinin edam olunması tələbi ilə mitinglər keçirilir. Həmkarım Zəminə Əliyevanın araşdırmasına baxıb siz həm də xəbər alacaqsınız ki, bir rus əskərin yasaq sevgidən doğan qəddarlığı Moskva ilə İrəvan arasında daha hansı ciddi problemlərə gətirib çıxara bilər. Qərib diyar, əskər və kitara. Bir də nazlı qəmzəli bir qız. Hekayə tamamdır. Gərək ki, Sovet qoşunlarında hərbi xidmətdən çaldıqları qəhblərlə qaydan əmid ayların bolluca xatirələri buruqda idi. Arxalarında göz yaşı buraxmaqsa Sovet hərbisinin Allaha inansaydı, qaçılmaz alın yazısı inam olmadığına görə az qala içdiyi əskər andı kimi idi. Mütləq əməl edilməli idi. Düzdür, indi bizim əskərlərimizin belə bir şakəri yoxdur. Çünki bu əskərin başqasının komandası altında döyüşmək kimi bir məcburiyyəti də yoxdur. Amma Ermənistanda isə belə deyil. Orada hələ 40 il rus əskərlərinin ardınca axan yaşları ermənilər silməli olacaqlar. Müxtəsər, gümrüdə 102-ci hərbi bazanın əskərinin belə sevgi oyunu Ermənistanı ağlar köşəyə saldı. Hərbi bazada pulların əlindən alınması, təhqirlər, vaxtında müalicə üçün xəstəxanaya göndərilməmək kimi vəziyyətdən təngə gələn Valeri Permyakov, sən demə kişiləri çörək dalınca Rusiyaya yollayan evin tək əks cinsi olması ilə təskinlik tapırmış. Elə evdə tapılan paltarları da onun bu evin qanunsuz sakin olmasından xəbər verir. Amma əskərin xəbəri hardan olaydı ki, kişilər dırnaqarası müharibədən dönüblər və onların arxada qoyub getdikləri qız və arvadlarına yan gözlə baxmaq qalına bitər. Axı necə olsa ermənilər də qafqazlıdırlar. Nəysə, məhz əskərin könül oyunu bir ailənin faciəsini doğurmaqla qalmadı. Ermənilərin rus sevgisini zəqqum kimi qusması üçün öydürücü barmaq da oldu. Ermənilər bir həftədir ki, rus əskərinin bir ailənin 600 günü qana boyaması, hətta 6 aylıq uşağa belə aman diləməməsinin kədəri və qəzəbi ilə axşamlayırlar. Acıdır, xüsusilə ortada uşağa qarşı zülüm varsa. Ermənilər bəlkə anlaya bilərlər ki, günahı yalnız türk azəri olması üzündən yüzlərlə uşağı qanına qəltan edərkən bizim də ürəyimiz belə sızlanmışdı. Amma nə etməli? Geç deyiz, hər kəs günahı ilə özləşməli olur. Bir də ki, hərbi bazanın ərazisində olmasını istəyən ermənilər olub. Rusiyanın 102 saylı hərbi bazası Ermənistanın şimalında yerləşən gümrüdə 1995-ci ildən yerləşdirilib və 2010-cu ildə İrəvanda imzalanan protokola əsasən hərbi bazanın Ermənistanda dislokasiya müddəti 1995-ci ildən hesablanmaq şərti ilə 49 il müddətinə uzadılıb. Bazada S-300 Zenit raket kompleksi və MiG-29 qırıcıları ilə yanaşı, digər silah və hərbi texnika da var. Şəxsi heyəti isə 5000-ə yaxın hərbi qulluqçudan ibarətdir.
Bir sözlə, odla oynayan ateşdən qorxmamalıdır. Baş verənlərə görə, deməli, ermənilər özləri də günahkardır. Gərək ki, belədir. Birinci səhnədə divardan silah asılıbsa, sonuncu səhnədə mütləq ateş açılmalıdır. Və bu ateşin ermənilərə tuşlanacağı, elə hərbi bazanın yerdilməsi məqsədində əks olunan təhlükəsizliyin təminatı kimi zərrətə çevrilə bilər. Və görünən odur ki, bugün kriminal gümrü dramından siyasi senariya belə mövzu verildi. Onsuz da sosial və siyasi çaxnaşmanın girdabında səndərləyən Ermənistanın içində illərin qalaqladığı etiraz buxarını ölkəni aksiyalarla bürünməsi ilə çıxarmağa çalışması siyasi məramların və əllərin hərəkətə keçməsini də təmin etməkdədir. Rus əskərinin Ermənistanda mühakimə olunması tələbi ilə qızışan etirazların qanlı qarşıdurma səviyyəsinə çatması, anti-Rusiya çıxışlarının güclənməsi, üstəlik hərbi bazanın üzərinə kütlə ajitasiyasının yürüşü, Rusların Ermənistanda evdən çölə çıxa bilməməsi mürəkkəb planların reallaşmasına yaxınlaşdırır. Ermənistanda düşünürlər ki, gümrük qətliamı ilə Kreml Ermənistanı cəzalandırıb. Yəni Avrasiya İttifaqının girməsinə rəğmən Kreml Ermənistanın Rusiyanın təsir zonasından çıxmaq istədiyini anladığından bu bir xəbərdarlıqdır. Çünki Ermənistanın rəsmi dairələrinin Rusiya bizim nazımızla oynamasa, əks halda onu qərbə dəyişə bilərik bəyanatları çətin ki Moskvanın qulağına çatmasın. Burada diqqət çəkən məqamlardan biri odur ki, indi səsləndirilən bəyanatlara ermənilərin öz suverenliklərini bərpa etmə fikri müncər edilir. Ağ bu söhbət edirlər. Bu yerdə deyirlər, bəs bu vaxta qədər ermənilər kim idi və yeri, məqamı nə idi? Necə oldu ki, Rusiya Ermənistan üçün dayıdan ayıya dönüşdü? Niyəsinə keçməzdən əvvəl bu yerdə Regnum agentliyinin baş redaktorunun dediklərinin üzərindən sakitcə keçmək olmur. Ermənipərəst olmasına rəğmən yazır ki, 18-ci əsrdəki böyük rus döyüşçüləri ilə məmurları sayəsində onlar dövlət və paytaxta sahibdirlər. Ermənilər Suriya çöllərində yaşaya-yaşaya üzüm yarpaqlarını qiymə doldurub bükə bilməzdilər. Bunun əvəzində isə çörək bişirmək üçün yanacaq kimi istifadə edilən dəvə peyni bol idi. Deputat Jirinovski havayı yerdən ermənilərə deməmişdi ki, rus qazı ermənilərin xoşuna gəlmirsə, qoy onda gedib peyin yandırsınlar. 70-ci illərdə ermənilər İravanın tarixindən müsəlman keçmişini silmək üçün Sərdar sarayını dağıtdılar. Bir xalqın tarixini ədəbiyyat nümunələri müəyyən edir. Amma ermənilərdə bu sadəcə olaraq yoxdur. Öz mətbəxlərini isə tamamilə türk və azərbaycanlılardan götürərək, hətta adlarını dəyişməyərək lülə kabab, bastırma, bozbaş, dolma, kabab, düşbərə, piti kimi eyni saxlayıblar. Tarixi sənədlərdən göründüyü kimi İravanın sadəcə 500 yaşı var və o 1918-ci ildə məhz Rusiyanın köməkliyi ilə Ermənistanın paytaxtı olub. 100 illər ərzində xalqı idarə edənlər onun beyninə yeritdilər ki, biz ən qədim və ağıllıyıq, amma özləri Ermənistandan qaçaraq sərhədlərini ruslardan qorumağa xahiş edirlər. Rusiyada əlyazmalar yanmır. Bunu ermənilərə daima xatırlatmaq lazımdır ki, dünyanı özlərinə güldürməsinlər. Doğrudan da sevgidən nifrətə yol bir addımlıq imiş. Elə Ermənistanın daha yüksək səviyyədə Rusiya ilə ultimatum dili ilə danışması da onun bu yolda tək addımlamadığından xəbər verir. Yəni Ermənistanın Avrasiya İttifaqına daxil olmasının qırxı belə çıxmamış, kriminal hadisənin ölkənin taleyini həll edəcək bir duruma qədər genişlənməsi qərbin prosesi yön vermək versiyasını da istisna etmir. Ermənilər arxalı olarkən qurt basarlar. İndi mövcud geosiyasi vəziyyət gümrü olayından bəhrələnərək Ermənistanı özdə yeni sahib axtarmağa sövq edir. Bunun cəsarətidir ki, Rusiya hərbi bazalarının ərazidən çıxarılması tələbləri də səsləndirilir. Erməni şərhçiləri hesab edirlər ki, dünyanın indiki münaqişələri hərbi bazaların yerləşdiyi ərazilərdə baş qaldırdığından Ermənistan onu tamamilə məhvə aparan yeni bir münaqişəyə sürüklənir. Yəni Rusiya hərbi bazalarının Gürcüstandan çıxarılmasının Abxaziya və Cənubi Osetiyanın müstəqilliyi ilə nəticələnməsi, Qara dənizdəki hərbi dəniz bazasının itirilməməsi üçün Krımın ilhaqı Ermənistanın da eyni aqibəti yaşaması üçün presedent yaradır. Amma ermənilər çətin anlayır ki, onların təhlükəsizliyin təminatına zərbə nə Azərbaycandan, nə də Türkiyədən gəlir. Ona görə də erməni-rus sevgisi bir rus əsgərinin yasaq məhəbbəti kimi əhdə vəfa olmağı vəd etmir. Paris küçələrindən bütün Avropaya yoluxucu xəstəlik kimi yayılan anti-İslam əhval-ruhiyyəsi. Qoca qitədə müsəlmanlara qarşı başlanılan əcinnə ovunun arxasında kim dayanır? Şərqlə qərbi birləşdirən yeni möcüzə reallaşır. Dəmir İpək yolu regionda hansı sıçrayışa səbəb olacaq? Ev bazarında dönüş yaradacaq qərarlar. Ev tikintisindəki yeni qaydalar şəxsi mənzil arzusu ilə yaşayanlara nə vəd edir? Bəs sənədsiz evlərin aqibəti necə olacaq? Ceyran belinə qalxan qızıl qiymətləri. Bu əlvan metal birdən-birə niyə bahalaşdı? Sadə vətəndaş ay-bayı rekord vuran qızılla necə davransın?
Və milli ətir, milli brend. Gözəlli dünyanı necə xilas edəcək? Elə qoca qitə adlandırılan Avropanın da əhdinə vəfa etmək çətindir. 20-ci əsrin ortalarında artıq demokratiyanın ən yüksək pilləsinə qədəm qoyduqlarını elan edən Avropalılar rəngindən və dinindən asılı olmayaraq hamıya öz qapılarını açdılar. İndi isə həmin qonaqpərvər Avropa sanki maskasını dəyişib. İnsanlar müsəlman olduqlarına görə təqib olunurlar. Düzdür, fransız jurnalistlərin qəddarcasına öldürülməsinə heç bir bəraət ola bilməz. Çünki jurnalist etikası haqqında hər hansı diskussiyanı ölü yox, yalnız canlı jurnalistlərlə aparmaq daha məqsəd uyğundur. Və əlbəttə ki, terrorizmin ideya havadarları ilə yox. Vacib olan odur ki, bu vəhşi terror haqda Avropada yaşayan müsəlmanlara qarşı geniş miqyaslı əcinnə ovu üçün, islamofobiyanın güclənməsi üçün bəhanə olmasın. Əks halda terrorçular və onların arxalarında dayanan gözə görünməz əllər öz hədəflərinə çatacaqlar. Bəli, terrorun əli çox uzundur. Amma sən onu milli, dini, coğrafi sərhədlərə ayıranda bir gün ziyanını özün də ödəməli olursan. Avropalılar hələ də orta əsrlərdə qeydə alınan biabırçılığın kölgəsini üzərlərindən ata bilmirlər. Söhbət qadınlara qarşı başladılan və çoxlu sayda qadının edam edilməsi ilə nəticələnən əcinnə ovundan gedir. İblisə baş əyməkdə günahlandırdıqları qadınları onlar heç iblisin belə ağlına gətirə bilməyəcəyi qəddar üsullarla qətlə yetirirdilər. İndi isə 21-ci əsrdir və oxşar əcinnovu bu dəfə müsəlmanlara qarşı başlayıb. Halbuki ortalıqda çoxlu sayda qaranlıq məqamlar və cavabsız suallar var olmuşkən. Bütün bu qeyri-müəyyənlik abuhavasında bu həftə 3 şəxsin fikri diqqətimi çəkdi. Biri ateist, biri katolik, digər isə müsəlman olan ən müxtəlif peşə sahibləri. Ateist olanı məşhur bir rejissordur. Taksi, 5-ci element, Leon kimi kult filmlərin yaradıcısı Luc Besson ölkəsinin müsəlman gənclərinə açıq məktubu yazır və İslam dininə bu qədər ləkə yaxılmasına üzüldüyünü bildirir. Hətta etiraf edir ki, bu hadisələrin baş verdiyi Fransa cəmiyyəti pul, qazanc, ayrı-seçkilik və irqçilik üzərində qurulub. Katolik dünyasının ruhani lideri Papa Francis isə kiminsə dini inanclarına qarşı təhqiramiz hərəkətlər yol verilməz olduğunu deyir və etiraf edir ki, əgər ən yaxın dostu onun anasını təhqir edərdisə, dostu ondan cavab olaraq bir yumruq gözləməli idi. Müsəlmanların da bu cür reaksiyalar verməsi normaldır. Son qəhrəmanım isə müsəlman olan futbolçu Demba Badır. Fransa kanallarından birində qonaq olan Ba gözlənilməz bir suala qarşılaşır. Aparıcı ondan, sən müsəlmansan yoxsa radikal islamçı, deyə soruşur. Ba isə öz açıqlaması ilə aparıcıya sanki dərs verir. Biz müsəlmanlar bizə hücum edənləri heç vaxt irqi və ya dininə görə fərqləndirməmişik. Terrorçunun dini və ya milliyyəti olmur. Bəli, indi Avropada islamofobiyanı yayanların bu üç nəfərdən öyrənəcəkləri hələ çox şey var. Şərqlə qərbi birləşdirən yeni möcüzə reallaşır. Dəmir İpək yolu regionda hansı sıçrayışa səbəb olacaq? Ev bazarında dönüş yaradacaq qərarlar, ev tikintisindəki yeni qaydalar şəxsi mənzil arzusu ilə yaşayanlara nə vəd edir və sənədsiz evlərin aqibəti necə olacaq? Ceyran belinə qalxan qızıl qiymətləri, bu əlvan metal birdən-birə niyə bahalaşdı? Sadə vətəndaş ay-bayı rekord vuran qızılla necə davransın? Və milli ətir, milli brend, gözəlli dünyanı necə xilas edəcək?
Baksel'den Alof. Cemi 129 manata. Uğurlu olmağa sandır. Düzgün olanı düzgün vaxta düzgün olduğu kimi et. Camry, sənin davamlı uğurun. Toyota. Always a better way. 50 yaşından yuxarı kişilərin təqribən yarısı prostat vəzi adenomasının simptomlarından əziyyət çəkir. Prostamol Uno prostat vəzi adenomasının əlamətləri ilə mübarizə aparır və həyat keyfiyyətini yaxşılaşdırır. Prostamol, rahat və sağlam ol. Daha məşq eləmək istəmirəm. Bura istəyir, çirkilidir, iyi də gəlir. Yaxşı da, elə də şikli deyil. Al. Bir Snickers ye. Niye? Ac olanda lap şahzadeye dönürsen. Şahzade? Özün sen. Ha? Yaxşısan? Yaxşıyam. Hazırsız? 3, 4. Aclıq güc gələndə sən o sən deyilsən. Üzəri südlü şokoladla örtülü qovrulmuş arahis, karamel və nuqa. Dayanma, Snickers'lə. Snickers, şok qiymətə, aclığa qalib gəl. Bu jaketdən daha artığıdır. Təravətli və yumuşaqdır. Tam mən istəyən kimi. Parçaların qayğısına qalan Lenordan istifadə edin. Mükəmməl təravət və yumşaqlığa nail olun. Qonşularınızı təəccübləndirəcək paltarlardan həzz alın. Bunu o yuyub. Lenor, camaşır yumadan daha artığı. Kinder sürpriz uşaqları niyə sevindirir? Çünki uşaqlar kakaosu az, südü isə bol olan ləzzətli şokoladı çox sevir. İngredientlərin düzgün bölüşdürülməsi və seçilməsi analara arxayınlıq verir. Uşaqlar üçün hazırlanmış 100-dən çox oyuncaqların kəşfi həyəcanı. Kinder sürpriz 40 ildir ki, hər gün uşaqlara xoş təbəssüm bəxş edir. SpongeBob öz şən dostları ilə nəhayət sizinlədir. Onların hamısını Kinder sürprizdə tapa bilərsiniz. Dünya miqyaslı bir layihə indi Bakıda yüksəlir. Möhtəşəm memarlıq, hər kəsə uyğun mənzillər, alış-veriş mərkəzi, üzgüçülük hovuzları, uşaq əyləncə mərkəzi, klinika və kitabxanası ilə bənzərsiz yaşayış kompleksi. Azərbaycan Beynəlxalq Bankının maliyyə dəstəyi ilə 10% ilkin ödəniş, 15 illik ipoteka şərtləri, tam zəmanətli, 1099 manatdan başlayan qiymətlərlə. Xəyallarınızın fürsətini əldən verməyin. Seven Hills. Xəyallar gerçək olur. Özgürəyin iki növünə də stop de. Hər iki özgürəy üçün xüsusi hazırlanmış Herbion siropları ilə. Herbion. İki özgürəy, iki çarə. Baksel'dən Alof. Cəmi 129 manata. Müasir telefon arzusunda olanların nəzərinə, son aylar mobil telefonlara tələbatın kəskin artması müşahidə olunur. Bunu nəzərə alan Express Kredit Sistemi artıq mobil telefonların qiymətinin üstünə faiz qoymur. Ona görə də telefonları ayda cəmi 9 manatdan başlayan qiymətlərlə təklif edir. Ən əsası, alıcılara sonsuz inamının göstəricisi olaraq Express Kredit telefonlara zamin və arayışlar tələb etmədiyini bildirir. Arzulanan model haqda sualı və istəyi olanları qısa bir müddətdə 464-7759 şəhər nömrəsinə zəng etməyə dəvət edirik. Beləliklə, tələbələr, üççülər, sahibkarlar, özəl şirkətlərdə çalışanlar, evdar xanımlar, hər kəs ayda cəmi 9 manatdan, arayış və zamin təqdim etmədən bizim təklifdən yararlanmağa daha yaxın olacaq. Elə indi 464-7759 şəhər nömrəsinə zəng edin, sualınızı, istəyinizi bildirin və bizim təklifdən yararlanmağa yaxın olun. Hörmətli tamaşaçılar, nəqd ödənişlə evinizə mebel almaqda maddi sıxıntınız var? Onda bu elan sizin üçündür. Dellora Mebel real imkanlar yaradır. Birincisi, modelindən asılı olaraq mebel dəstinin aylıq ödənişi cəmi 19 manatdan təklif olunur. İkincisi, mebel dəstlərinin hər hansı bir hissəsi ayrı-ayrılıqda daha ucuz qiymətə satılır. Üçüncüsü, biz müştərilərimizə inanırıq. Bizə zamin duranlar və arayış toplusu lazım deyil. Bu şərtlər haqqında daha ətraflı
bizim operatorlardan öyrənə bilərsiniz. Zənginizin isə sizə daha bir faydası olacaq. Çünki məhz bugün 464-77-23 nömrəsinə zəng edən alıcılara əlavə xüsusi hədiyəmiz olacaq. Telefonu qeyd edin. 012-464-77-23. Tələbələrin, abituriyentlərin, şagird valideynlərinin, bir sözlə, hər kəsin nəzərinə, Express Kredit Sistemi gənclərin istəklərini və əsasən onların valideynlərinin maddi imkanlarını nəzərə alaraq yeni 3-al-1 ödə aksiyasını təqdim edir. İndi notebook, planşet və telefonu kreditlə üçünü birdən alıb yalnız notebookun ödənişini edəcəksiniz. Planşet və telefon isə sizə pulsuz qalacaq. Beləliklə, kreditlə təqdim edilən notebookun aylıq ödənişi cəmi 30 manat təşkil edir. Üstəlik, planşet və telefon hədiyyə verilir. Diqqət! Bu təklif üçün sizi dərhal 012-464-7350 şəhər nömrəsinə zəng edib üstünlüyü qazanmağa dəvət edirik. Təkrar edirik. Notebook, planşet və telefonu kreditlə bir yerdə alıb yalnız notebookun ödənişini edəcəksiniz. Planşet və telefon sizə pulsuz qalır. Bu təklifdən faydalanmaq üçün sizi dərhal 012-464-7350 şəhər nömrəsinə zəng edib üstünlüyü qazanmağa dəvət edirik. Şərqlə qərbi birləşdirən yeni möcüzə reallaşır. Dəmir İpək yolu regionda hansı sıçrayışa səbəb olacaq? Ev bazarında dönüş yaradacaq qərarlar. Ev tikintisindəki yeni qaydalar şəxsi mənzil arzusu ilə yaşayanlara nə vəd edir? Və sənədsiz evlərin aqibəti necə olacaq? Ceyran belinə qalxan qızıl qiymətləri. Bu əlvan metal birdən-birə niyə bahalaşdı? Sadə vətəndaş ay-bayı rekord vuran qızılla necə davransın? Və milli ətir, milli brend. Gözəllik dünyanı necə xilas edəcək? Nəhayət bir çoxlarını Şərqlə Qərbi birləşdirən yeni möcüzə adlandırdığı layihə reallaşmaq üzrədir. 8 ildir davam edən və son mərhələyə qədəm qoyan tikinti işlərindən sonra Bakı-Tiflis-Qars-Xalqalaki dəmir yolu layihəsinin məhz bu il istismara verilməsi gözlənilir. Təsəvvür edin, bu dəmir yolu ilə yüklər uzaq Pekindən başlayaraq düz Avropanın ən ucqar nöqtəsi Londona qədər daşına biləcək. Qədim İpək yolunun üzərində yerləşən bu layihənin icraçıları artıq indidən Ermənistana da mesaj göndərirlər. O qatarın dalınca baxma. Bu ilin sonuna dək Bakı-Tiflis-Qars dəmir yol xətti hazır olmalıdır və ilk qatar bu marşrut üzrə Türkiyə çatmalıdır. Hər halda bu qənaətdə olan yolu inşa edənlər 8 il əvvəl 3 ölkə, Azərbaycan, Gürcüstan və Türkiyə arasında dəmir yol xəttin çəkilişinə dair əldə olan razılıqdan sonra bu dəfə ləngimə və gecikmə olmadan layihəni sona çatdıracağını deyib. Azərbaycanın təşəbbüskar kimi çıxış etdiyi bu layihə tarixi böyük İpək yolunun yekun bəndlərindən sayılır. Mövcud şərq-qərb marşrutlarına alternativ yol kimi çıxış edəcək bu layihə Asiya və Avropa arasında sərnişin və yük daşımanın həcmini artıracaq, sərf olunan vaxtı isə azaldacağı gözlənilir. Misal üçün Çindən Avropaya yükləri su vasitəsilə müqayisədə ən azı 2 dəfə tez, cəmi 15 günə çatdırmaq mümkün olacaq. İlkin olaraq 10 milyon tona dək yüklərin bu yol vasitəsilə reallaşdırmaq mümkün olacaqsa, digər ölkələrin ona qoşulacağı təqdirdə bu rəqəm 25 milyon tona dək artacağı gözlənilir. Bizim layihəmiz dünyada ən vacib əhəmiyyətə malikdir. Çünki Avropa ilə Asiya arasındakı dəmir yolu koridorunda birləşdirici rol oynayır. Həm Asiyadan Avropaya, həm də əks istiqamətdə. Bundan əlavə bu layihənin üzərinə şimaldan cənuba və əks istiqamətdə daşımaların, belə desək, yükü düşür. Bu cür layihə Cənubi Qafqazda əvvəllər olmayıb. Keçən ilin sonunda 26 dekabrda Gürcüstan-Türkiyə sərhədindəki Qartsaxi stansiyasına da sınaq qatarını müvəffəqiyyətlə çatdıra bildik. Bakı-Tiflis-Qarsın ümumi uzunluğu 823 kilometrdir. İnşaatçılar deyir, Gürcüstanın payına düşən yolun hissəsi yaz aylarında tamamilə yekunlaşmalıdır. Maliyyələşdirilməyə gəldikdə, Azərbaycan Gürcüstana tikinti üçün 775 milyon dollarlıq sərfəli şərtlərlə kredit ayırıb. Onun qaytarılmasına isə sonuncu xətt istifadəyə veriləndən 8 il sonra başlayacaq. Gürcüstana fərqli olaraq tikintini öz hesabına aparan Türkiyənin payına 76 kilometr düşür. Layihənin idarə etmə qrupu iqlim şəraiti və qonşu Türkiyənin reliefin bəzi çətinliklər yaratdığını etiraf edir. Qarsdan Gürcüstan sərhədinə qədər orada heç bir infrastruktur, dəmir yolunun heç bir infrastrukturu yox idi. Ona görə də orada işlər biraz çoxdur. O yolun torpaq yatağında işlər çoxdur.
O doldurmadı, kazmadı. Bu çoxlu su ağardı, turbalar, borular olmalıdır. Körpülər dikilməlidir. Biz yerlərdə oluruq, iş icraçıları ilə, menecerlərlə görüşürük. Onlar da söz verirlər ki, 2015-in axırına yolu qutara bilərlər. Türkiyə mətbuatı təkcə çətin relyefin dəmir yolun tikintisinin ləngiməsinə səbəb olmadığını yazır. Əlbəttə bu, bəzi ekspertlərin qənaətinə görə beynəlxalq siyasətin layihəyə təsir etməsi kimi qiymətləndirmək lazımdır. Belə ki, bu layihənin reallaşdırılması başlayanda onun iqtisadi əhəmiyyəti ilə yanaşı siyasi və geosiyasi vacibliyini heç kəs inkar etmirdi. Bu da başa düşüləndi. Heç kəs illər boyu istifadə olunan digər marşrutlara yeni bir alternativin yaranmasını yumuşaq desək, ürək açıq şəkildə müşahidə edə bilməzdi. Məsələn, siyasi şərhçilər layihənin reallaşdırılmasının qonşu İranın marağında olmadığını deyirlər. Çünki Bakı-Tiflis-Qars Asiyadan gətirilən yüklərin İran ərazisi ilə keçən marşrutuna rəqibdir. Ermənistan özünə gəldikdə isə bu layihə ilə bədnam qonşumuz bütövlüklə nəqliyyat təcridi ilə üzləşəcək. Çünki onsuz da Rusiyanın əlində cəmləşən Ermənistan dəmir yolları bundan sonra artıq tam şəkildə fəal regional tranzit sxemindən kənarda qalacaq. Azərbaycanın regiondakı yerini, rolunu, potensialını göstərən bir hadisədir. Və nəzərə alsaq ki, bu layihənin reallaşması yolunda çox sayılı əngəllər olub, çox sayılı problemlər yaradılıb, süni şəkildə yaradılıb. Xüsusilə Gürcüstandan keçən hissədə orada kompakt anlı yaşayan ermənilərin bu layihənin reallaşılması yolunda törətdikləri müxtəlif təzyiqləri, müxtəlif maniyələri nəzərə alsaq, hesab edirəm ki, buna təkcə iqtisadi nöqtəyi nəzərdən qiymət vermək olmaz. Gürcüstanlı siyasi şərhçilər isə Gürcü ermənilərin dolanışığını yaxşılaşdıracaq dəmir yol xəttinin tikintisinə qarşı bu cür qısqanc münasibətin olmasını Ermənistanın Azərbaycanın iqtisadi yüksəlişində maraqlı olmaması ilə əlaqələndirirlər. Əlbəttə, burada Rusiya faktoru da var. Çin və Orta Asiyanı Avropa ilə birləşdirəcək bu transkontinental yol ən qısa dəmir yol xətti olacaq. Yeganə ölkə kimin bu layihənin reallaşması marağında deyil, Rusiyadır. Gürcü politoloq Gela Vasadzi belə deyir. Azərbaycana gəldikdə qarşı çıxış əldə olunduqdan sonra Türkiyə dəmir yolu vasitəsilə ümum Avropa dəmir yol şəbəkəsinə qoşulmaq mümkün olacaq. Artıq İstanbulun su boğazları altından inşa edilən Mərmərə dəmir yol tuneli də istismara verilib. Qarşıdan həm də bir dəmir yol xəttini Naxçıvan Muxtar Respublikasına da çəkilməsi planlaşdırılır. Üstəlik, Xəzərin o tayındakı Aktao və Türkmənbaşı limanları vasitəsilə Asiyadan gələn yüklərin ölkəmizdən keçməklə Avropaya daşınması üçün mümbit şərait yaranır və həmin ölkələr Azərbaycana transit haqları da ödəyəcəklər. Əlbəttə, bütün bu üstünlüklər dövlətlə yanaşı, sadə vətəndaşın da xeyir qazanmasına yönəlib. Biz sutka yarıma Bakıdan oturub artıq İstanbulda düşmək olacaq. Bundan əlavə həm də bu yük daşıma da çox vacib. Avtomobillə daşıma biraz çətinlik törədir. Təyyarə ilə daşıma biraz çətinlik, müəyyən iri qabaritli, müəyyən yüklər olur ki, onları gətirmək çətin olur. İnsanlar özlərinə lazım olan bəzi ticarət dövrəsini, gətirə biləcək şeyləri, çox şeyləri qatarın üstündən gətirə bilərlər. Bizə qalır sadəcə ilk qatarın bu yolla necə deyərlər üşüdüyünü səbirsizliklə gözləmək. Bu ana isə deyilənlərə inansaq, elə də çox vaxt qalmayıb. Ev bazarında dönüş yaradacaq qərarlar. Ev tikintisindəki yeni qaydalar şəxsi mənzil arzusu ilə yaşayanlara nə vəd edir? Bəs sənədsiz evlərin aqibəti necə olacaq? Ceyran belinə qalxan qızıl qiymətləri. Bu əlvan metal birdən-birə niyə bahalaşdı? Sadə vətəndaş ay-bayı rekord vuran qızılla necə davransın? Və milli ətir, milli brend. Gözəllik dünyanı necə xilas edəcək? Bu həftə ev bazarında dönüş yaradacaq qərarlar hamıya bəlli oldu. Bu qaydalar xüsusilə şəhərin ekoloji cəhətdən yenilənməsi, binaların addım başı yox, məhz zərurət yaranan yerlərdə tikilməsinə yol açacaq. Bu qərara deyəsən, həm yeni, həm də köhnə bakılıların ürəyinci oldu. Çünki ən çox narazılıq da binaların uyğun olmayan yerlərdə tikilərək, şəhərin ümumi ansamblını, belə deyək, arxitekturasını pozması ilə bağlı yaranır. Şəxsi mənzil arzusu ilə yaşayanlara, eləcə də evi olub, lakin sənədi olmayanlara da xoş xəbərlərimiz var. Ölkə üzrə qanunsuz hesab edilən 500 minə yaxın tikili sənədləşdiriləcək. Evlərin qeydiyyata alınmasına isə Prezident İlham Əliyevin imzaladığı daşınmaz əmlakın dövlət reyestri haqqında fərman imkan verəcək.
Bu sənədlə müəyyən edilir ki, əmlak magistral boru kəmərlərinin, yüksək gərginlikli elektrik şəbəkələrinin, nəqliyyat infrastruktur obyektlərinin və suların mühafizə zonalarında, neft və qaz yataqlarında yerləşmədiyi hallarda dövlət reyestrində qeydiyyata alına bilər. Sovet İttifaqı dövründə və müstəqillik əldə etdiyimiz ilk illərdə müxtəlif dövlət orqanları vətəndaşlara müxtəlif səvkili sənədlər vermişdir. Təəssüf ki, dövlət reyestri haqqında qanun və mülki məcəllədə qeyd olunmayan bu sənədlər bəzən qeydiyyat üçün əsas təşkil edə bilmir və vətəndaşlar əllərində müəyyən sənədlər olmasına baxmayaraq öz hüquqlarını qeydiyyat altında aldıra bilmirlər. Bu fərmanın tətbiq edilməsi ilə birlikdə kütləvi sürətdə çoxlu sayda Azərbaycan Respublikası vətəndaşı öz əllərindəki sənədlərdən istifadə edərək daşınmaz əmlakın dövlət reyestrində öz əmlaklarını qeydə aldıra biləcəklər. Sənədə görə kolxozların və savxozların idarə heyətlərinin qərarları ilə yaşayış və bağ evlərinin tikintisi üçün ayrılmış həyatyanı torpaq sahələrinin statusu Nazirlər Kabinetinin təklif etdiyi və ölkə prezidentinin təsdiq edəcəyi yeni qaydalar əsasında aparılacaq. Bundan əlavə vaxtilə məhkəmə qərarları ilə vətəndaşların yaşayış hüququ tanınsa da müvafiq icra strukturları qeydiyyat aparmırdı. Bu qanunla qeydiyyat məsələsi asanlaşacaq. Qanunun vacib məqamlarından biri də evlərin ölçüləri ilə bağlıdır. Əgər çoxmənzili yaşayış evlərində sənəddə otağın sahəsi 20 kvadrat metr, amma reallıqda 25 kvadrat metrdirsə, o zaman reyestrdə real ölçülər qeydiyyatdan keçəcək. İnsanlar bir tərəfdən bilmirdilər ki, hansı sənədləri toplamalıdırlar və müvafiq icra strukturlarına təqdim eləməlidirlər ki, onların hüquqları tanınsın. Digər tərəfdən də qarşı tərəf, yəni o icra strukturları hər əsə müxtəlif sənədlər tələb eləməklə insanlara çaşdırırdılar. Amma bu fərmanda bir mənalı artıq göstərilib ki, əmlaka vətəndaşın hüququnun tanınması üçün və müvafiq qeydiyyata alınması üçün hansı sənədlər təqdim olunmalıdır müvafiq icra strukturuna. Yeni salınan yaşayış massivlərində, eləcə də Sovet dönəmindən qalan evlərin bəzisi demək olar ki, sənədsizdir. Elə dayandığım bu məhəllədə olan 10 evdən 9-unun sənədi yoxdur. Bu sərəncamın verilməsi isə bu cür ev sahiblərində sənəd alacağına böyük ümid yaradıb.